Benim en yakın dostum rəhmətə getdi, bilirsiniz, Tahir Əlizəli, vəkil, çok güzel, o Zəngilandan idi. 4 il bundan qabaq zadılamışıq, mərkəzləşmişik, deyir, Qarabağ getdi, gəl mərkəzləşdirmədim. Mən deyirdim, gələcək, əl verib mərkəzləşmişik. Dedim, əgər ölsəm, Qarabağ bizim olacaq, əgər ölsəm, ya oğlumdan, ya dostumdan birbirine dərsləşdirmədim borçdur, qonaqlıq alarsa. Ölməsəm, sən ölsən, gidip ya Zəngilanda, ya da Şuşada səndən qonaqlıq alacaq. Onda bizim Vahid Əziz de oradaydı, şairimiz. Mən 100 il yaşamaq istəmirəm. Çox belə gözəl bir insan. Görün nə, adi koronavirustan rəhmətə getdi. Bax, adam mən analarımıza çağırış edir.